Türkiyədə zəlzələ zamanı xəsarət alan 10 uşaq müalicə üçün Azərbaycana gətirilib. Hazırda həmin uşaqların müalicələri xəstəxanalarımızda davam edir. Zəlzələdən zərər çəkən balaca uşaqlar Azərbaycana gətirilib. Onlar Səhiyyə Nazirliyinin Elmi Təhqiqat Pediatriya İnstitutuna yerləşdirilib. Bilirsiniz ki, şənbə günü Fövqəladə Hallar Nazirliyi səyyar qospital göndərmişdi qardaş ölkəyə və Səhiyyə Nazirliyi də həmin qospitalın dərman ləvazimatlarını, digər tibbi avadanlıqlarını təmin etmişdi. Bundan əlavə ölkə başçısının tapşırığına əsasən Səhiyyə Nazirliyi müxtəlif bölgələrdəki xəstəxanalarımızda qardaş Türkiyədə zəlzələdən zərər çəkən şəxslər üçün 2000 çarpayı ayırıb tibb müəssisələrində. Xəstəxanaya gətirilərkən uşaqlardan ən kiçiyi 8 günlük olub. Həmin 10 uşağın 6-sı oğlan, 4-ü qızdır. Gətirilən uşaqların ən kiçiyi gələn günü 8 günlükdür. Fevral ayının 2-sində dünyaya gəlib. Ən böyük uşağın da 14 yaşı vardır. Uşaqlar ailələri ilə birlikdə gətirilən kimi dərhal palatalara yerləşdirilmiş və laborator instrumental müayinələrə başlanılmışdır. Eyni zamanda psixoloq və psixiatr dəvət olunaraq həm ailələrlə, həm uşaqlarla söhbətlər aparıb müvafiq tövsiyələr verilmişdir. Müayinə olunmuş uşaqlar arasında 2020-ci il təvəllüdlü Asil Kutlu olan uşaq da, deməli, yüngül kataral əlamətləri, qızdırma olmuşdur. Ona da müvafiq təyinatlar verilmişdir. Digər 8 günlük, yəni artıq bugün 10 günlük olan körpədə yol stresi, yeni doğulmuşun sarılığı və belə əlamətlər baş verdiyi üçün uşağa da müvafiq təyinatlar, müvafiq müayinələrə başlanılmış və hazırda uşağın vəziyyəti kafidir. Həmin uşaqlar dərhal onlar üçün ayrılmış palatalara yerləşdirilib. Hər tərəfli laborator, instrumental müayinələr başlanılıb və bugün artıq müayinələr yekunlaşmaq üzrədir. Sözü gedən ailələr hazırki vəziyyətlərindən danışıb, zəlzələ anını belə xatırladılar. Yatmışdıq, uşağın səsini oyandıq. Çox pis bir şeydir. Yəni, zəlzələ iki dəfə idi, mən də belə depremi görürdüm. Uşağı götürüb elə qaçmışıq evdən, bir dənə ədyala biçmişik. Yəni, üç gündə elə qaldıq çöldə. Qaziantep. Bəli, şükür, yaxşı. Antepliyim. Üç gün boyunca dışarıda qaldıq. İki günde sığınakta kaldık. En son zaten Azerbaycan'a yolculuk başladı. Üç gün boyunca Azerbaycan'da zaten sürdü. Otobüsten o şekilde geldi işte. Üç gün. Çok şükür. Yok, problem yok, çok şükür. Dört gündür Azerbaycan'dayız. Bize gerçekten çok iyi baktılar burada. Tüm personellerine teşekkür ediyoruz hastanenin. Buradan Azerbaycanlı kardeşlerimize de çok teşekkür ediyoruz. Kapılarını bize açtılar. Bizim de kapılarımız kendileri açıktır her zaman. Açık değil, kapımızı biz sökmüşük yerinden kendiler için. Başka hiçbir şey diyemiyorum. Psikolojik olarak sorunlar yaşıyoruz tabii. Ben yoldaşımda iki de uşak, üç uşakla gelmişim. Burada çok sağ olsunlar, bize çok güzel baktılar. Sağ olsunlar Azerbaycan halkı. Yani çok memnunuz. Biz uşaklarımız da gelende aşırı soğuk almıştılar. Yani hastaydılar ama indi şükür üçü de yaxşıdılar. Təxliyəsi həyata keçirilən vətəndaşlarımız və onların ailə üzvlərinin lazımı tibbi və psixoloji yardımın göstərilməsi Səhiyyə Nazirliyinə tapşırılıb. Qeyd edək ki, fevralın 10-unda Azərbaycana 10 uşaq, 12-si böyük olmaqla ümumilikdə 6 ailə gətirilib.